Hər vaxtınız xeyir olsun, əziz dostlar, hörmətli izləyicilər. Xırdalandayıq, Xırdalan kəndində İcra Hakimiyyətinin yaxınlığında 3 otaqlı həyət evi çəkib sizə təqdim eləyəcəm indi. Qonaq otağından başladıq çəkilişimizə. Köhnə tikili həyət evlərindəndir. Divarın qalınlığını görürsüz də. Var, gördüyünüz kimi görün necə qalındır. Yəni çöl hissəsi də elədir. 50-60 santimlik divarlardır. Bura qonaq otağıdır. Bura giriş hissəsidir, həyəti yoxdur. Asfaltlı küçəsi, düz də İcra Hakimiyyətindən 3-4 dəqiqəlik məsafədədir. Girən kimi burada solda bir yataq otağıdır, hörmətli izləyicilər, gördüyünüz kimi. Yataq dəsti də hamısı təzədir, heç istifadə olunmayıb. Divarda gördüyünüz kimi orada da bir qəşəng şkaf yığmaq üçün yer var. Qəşəng bax bu mebelə uyğun rəngdə bir dənə qəşəng polka qoyub şkafda yığa bilərsiniz. Bura qonaq otağıdır, gördüyünüz kimi 91 kvadrat metrdir. Bax bu yaşayış zonası hissəsi. Burada ikinci yataq otağıdır. Burada da bax, görürsüz mebelləri təzədir. Şkafdır, yataq dəstidir. Dəmir barmaqlar da var, rişotkalar var. Bu küçəyə baxan hissəsidir, yola baxan hissəsidir, pəncərələr. O iki yataq otağının pəncərəsi çölə baxır. Bir saylı məktəbə də yaxındır, parka da piyadan 15 dəqiqəlik məsafədədir. Qonaq otağı da gördüyünüz kimi çox genişdir. Yəni köhnə tikili evlərdəndir. Paket krışadır, kupçalıdır. Əsas kupçası var. Bura bizdə mətbəx hissəsidir. Görürsüz, mətbəx отдельныйdır. Burada da mətbəx studiya kimi eləyiblər, belə deyək də. Oturub çörək yemək üçün yeri də var. İstəsəz gələcəkdə buranı belə ayıra da bilərsiniz ki, oradan pəncərə var. Və dediyim kimi hardasa bir 12-13 kvadratlıqda burada belə bir yeri var. Görürsüz, artıq əşyaları yığmaq üçün burada kombin aparatını qoymaq üçün də belə bir yeri var, gördüyünüz kimi. Çoxdan da bu evdə yaşayış olmuyor. Harasa bir ildən çoxdur heç yaşayış olmuyor. Belə təmir eləyiblər. Sonra sahibi çıxıb gedib, şəhərdə də evi var, orada qalır. Gəlirsiniz, baxırsınız. Bu gördüyünüz o elektronikalarda qalacaq hamısı. Qiymət də 90 min manata. Yəni hardasa 100 kvadratlıq həyət evi 90 min manata çox əla bir qiymətdir. Sənəd də kupçadır, yəni kupçası var. Kim istəsə, gəlib baxanda kupçasını da göstərə bilərik. Burada sanitar qovşağıdır. Kombində yandıranda ev olur hamam kimi isti. Niyə? Çünki общий 91 kvadrat bu yaşayış zonası hamısı isti poldur, isti döşəmədir. Kombi aparatını da gördünüz, təzə alınıbdır. Yəni o da istifadə olunmayıb demək olar. Gəlin baxın, əlaqə nömrəsi profildədir. Kim alsa Allah xeyrin versin. Hər kəsin evi olsun. Hələlik bu qədər. Sağ olun.